əvvəl stansiyondan sonra həməli mətbuat konfransında ondan sonra keçiriləcəyini və əvəzə ənənəvi olaraq qonaq komandalarla baş məscisi fikirlərini deyəcək. İndi də Şağanla hesab komandanla baş məscisi öz fikirlərini deyəcək. 10-da Şağanla danışsa, sonra gündə saloğatsa. Durun. Əlbəttə hər birinizə salam verirəm. Sağ olun ki, bu qədər uzun yol gəlib bizə həqiqətən bir gözüm ordaydı gördüm. Doğrudan da jurnalistlər, jurnalist zildindən çıxıb azərkəşimiz olmuşdular və hər birinizə təşəkkür edirəm bu çətin vəziyyətdə. Yəni evdə oynamırıq, Gəncədə oynamırıq, Bakıda oynadığımıza görə bizə dəstək verdiyiniz üçün təşəkkür edirəm. Oyun doyurğada mədə gəlmiş. Keyfiyyətli bir oyun oldu. Avroligağa oxşayan bir Avropa futbolu oynamağa çalışdıq. Ümmetlə komandanın qabağına qoyulan taktiki e, vəzifənin tam öhdəsindən gəldi. Biz ortanı verib, əks hücumlarda e, və ya cinah hücumlarının hesabına, gol vəziyyətləri yaranıb və bağlanmalı idi. Digər komandanın qarşısında iki vəzifə qoyulmuşdu: top buraxmamaq və top vurmaq. Birinci vəzifənin qarşısından e, gəldiksə, sadəcə ikinci də bəxt gətirmədi. Görürsünüz, belə oyunda 4-5 gol vəziyyəti çoxdur belə oyun üçün. Əgər biz bunu yarada bildiksə, mən nə xoşbəxtəm deyə bilərəm. Ümumiyyətlə mən komanda ilə fəxr edirəm. Həqiqətən 10 günə yığılan komanda və bunu da unutmayaq, birdən-birə 5 futbolçunun əsas heyətdə oynaması demişdim. Adaptasiya, yuxarıdan düşmək və oyun xəttləri arasında əlaqə, oyun praktikası bizə əngəl törədəcək. Ancaq bu gün futbolçular xarakter göstərdilər və bacardıqlarını elədilər. O dediyim kimi yuxarıdan düşdü, 2800 metr yuxarı, aşağıda düşdüyümüz artıq 2-ci sənə 10-15-ci dəqiqədə özünü göstərməyə başladı. Əbiz etmələrlə çalışdıq, onları oyunun ritmini tutaq. Məhərlə gəlir yenə 2-ci hissədə qol vəziyyətləriniz oldu. Ümumiyyətlə, eee, bu gün nə azərçəçlərimiz, nə biz olaraq, nə siz olaraq biz məhərlə gəlirik heç kim utandırmadıq. Utandırmadık sizə çalışacağıq Moldovada biz hər gün komanda proqresdədir, inkişaf edir və bu mənim gözümün qabağında hər gün başqa bir komanda olur. Mənim elə görə 9 gün vaxtımız var. Daha yaxşı çıxış eləməyə şanslarımız var. Qol vəziyyətindən istifadə edib taktiki cəhətdən düzgün oynasaq Moldovada Oğul qazana bilər. Şanslar yenə qalır, əllənləyə hər iki komandanın belə də şansları var çıxmağa. Dacia təşəkkür edirəm. Doğrudan da bizə bir temp verdi, gözəl bir oyun göstərdi. Layiqli komandaydı həqiqətən qrupa düşəcək idi komanda idi. Ancaq məyələ gəldik ki, biz də onlardan zəif bu gün oynamadıq. Bu qədər kimin sualı varsa, verə bilər mücavirə. Sonra, yəni gördüyümüz qədər indi sadəcə şişirdilmiş, belə bir də komanda düzündədir. Bugünkü ən azından bilirəm, yəni keçləs rəqibidir. Cavab oyununa nəzər bilirəm, hər hansı bir mövqeydə ilk növbəsini görüşəcəyik. Bizim komanda oyunundan sonra. Cavab oyununa qədər hansı mövqeyi edə bilə deyə işdə mənim öhdəyim var. Birinci sual mənim razı deyiləm. Daçi həqiqətən öhdəliyini göstərdi. Bu gün birinci raundda düşən ən güclü komanda Daçi idi. İndi siz görəcəksiniz birinci raunddan komandalar və və ondan sonra nisbi deyə biləridi kim güclüdür, kim zəifdir. Həqiqətən göstərdiyi futbol e, layiq, güclü bir komanda təsiri başdı. İkinci də mövqelər uğrunda yox bizim Mən sevindirəm. Məndə əvəz etmələrin olmasıdır artıq. Mən e, oyunu dəyişən gücdə olan futbolçular var. Dayaq e, dediyim kimi mövqelərdən yox, daha çox öz üzərimizə işləyib, həm taktiki, həm oyun praktiyası, həm də fiziki cəhətdən mənə görə komanda hər potensialı var və Moldavada belə bir ən aşağısı belə bir oyun oynama imkanındayık. Üçünə. Şahin, məşnəx kariyerinizdə böyük qazancınız olsun, kamparda olsun. Türk oyununda həssi və hiss edirsiniz yəni Bir də Travgur Gətox bu xona oyununda çox yaxşı göstərmişdi özünü. Əvəz etmə Pasqov ilə əvəz düzmüsü göstərdi. Çox sağ ol sualına görə. Yəni unutmayaq ki, bu komandanın hamısı baş məşqçisi başda olmaqla birinci dəfədir də deputet eliyirdi. Bu həyəcan mümkünsüz. Kimdədirsə həyəcan yox idi. Mən sakit idim. Milli komanda başqa, ancaq klub başqa. Burda iki oyundan söhbət gedir. Millidə əgər 12 oyun varsa, çökmək olur və ancaq klub burada belədir ki, hər bir səhv sənə baha-başa gələ bilər. Mən əgər Qurbətov da oyuna düşməsə belə oyun kömək elədi. Mən hər birindən razıyam. Qaldı ki, proqnoz mən bilisiniz sevmirəm, ancaq bayaq dediyim kimi bizim şanslarımız burdakilərdən daha çoxdur. Məni dəvə dəvə bunu deyə bilərəm. Belə. Şərh vermək. 60 dəqiqədən sonra komanda deyəndə başa düşürük ki, məscinin əradi komanda təlim zəiflikləri hələ tam hazır deyil. Təqribən 25 dəqiqə yanır komanda son 15 dəqiqədə təzədən ayrılır birəs anlamağı görür. Əvəz etmələrin hesabına bayaq mən o sualın əvvəlində dedim ki, mən o adaptasiyanı düşməyə, komandanın düşməyə görürdüm. Sadəcə mən fikirləşmirdim ki, deyək ki, 50-ci dəqiqədən 70-ci dəqiqəyə qədər 20 dəqiqə ərzində razıyam. Ancaq əvəz etmələrlə burada Serjinho-nun yorulması, orta xəttin oyunçularının yorulması işəmsalını sıfıra gətirdi, çıxardı. Həm Vüqar Baybalayev yoruldu, həm Serjinho yoruldu, həm Nizatın yorulması birdən-birə orta xəttdən üç oyunçu götürmək bu risk idi ancaq biz eləməli idi bu hücumu tutmaq üçün və meydançaya girən sürətli oyunçular həm Tural həm Ceyhun Həm Orxan Məhəlgərs ansambli pozmadılar. Bəli, Orxan Vursaydı, bu həqiqətən gözəl əvaz etmə oldu. Ancaq Məhəlgərs ki, komanda taktikə cəhətdən düzgün bağlandı. Ancaq o gücün çatmaması, hücumə, tez qoşular bilməməkdə o dediyim kimi gücün çatmaması oldu. Ancaq sonradan biz yenə vəziyyətimizi qoruduq, gözlədiq, gözəl mərdliyi tutub yenə gol vəziyyəti yarada bildik. İki gol vəziyyətini istifadə edə bilsəydi, tam başqa oyun olardı. Ancaq mən demişəm və bir daha deyirəm ki, oyunun taleyi kişinin əlində həmişə olacaq. Təşəkkür edirəm prezidenti, əyləncələri, təşəkkür edirəm. Bu agresiv naşti və qeydənki Kəbəzmovu gördük. Əmimizi də zəfərlə qovmadan məlumat veririk. Siz də rəqibi gördünüz. Necə? Komanda əmin oldum ki, Maldova dənə rəqibini məğlub edəcək. Deyə bilərəm ki, biz rəqibi öz meydanımızda məğlub eləyirik. Yəni hörmətə yanaşdım onun fikirlərinə və istirəm arzular üçün olması inşallah.